Uzun müddətli fasilədən sonra Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Berlində Almanya Xarici İşlər Nazirinin vasitəçiliyi ilə görüşməsi özü müsbət bir haldır. Orada nə danışılmağından asılı olmayaraq, təkcə bu fakt deməli Qərb müstəvisinin danışıqlar üçün hələ də aktual olduğunu göstərir. Bir deyil ki, Rusiya istəyir ki, bu Brüssel prosesi tamamilə dəfn edilsin. Artıq Vaşinqtonda, Brüsseldə, Berlində bu danışıqlar getməsin, danışıqların ünvanı yalnız Moskva olsun. Və Lavrov ərklə deyir ki, Azərbaycan tərəfi buna hazırdır, amma Ermənistan istəmirdi. Və nəticə etibarilə, deməli, Azərbaycan hakimiyyəti də xeyli tərəddüdlərdən sonra, əvvəllər neçə dəfə bəhanələr gətirib Brüssel prosesindən imtina eləyəndən sonra Berlindəki görüşdə iştirak elədilər. Bu, bizim dövlətimizin marağı baxımından, milli maraqlarımız baxımından mütərəqqi haldır. Bu, bizim uzun müddət təbliğ elədiyimiz qərblə qırılmamaq, sülh prosesindən çıxmamaq siyasətinin tərkib hissəsidir. Və bu baxımdan mən bunu əlbəttə ki, məmnunluqla qəbul edirəm ki, bu danışıqlar Berlində də olsa, Brüsseldə də olsa, Vaşinqtonda, Praqada da olsa davam eləsin. O qüvvələrin vasitəçiliyi ilə ki, onlar bir mənalı şəkildə regionda sülh istəyirlər. Və bizdən heç nə də istənilmir bu sülhün müqabilində. Ərazi bütövlüyümüzü bizim hamı tanıyır. Heç kim Azərbaycanın ərazi bütövlüyünə zidd hansısa bir müddia ortalığa qoymur. Qaldı ki, Azərbaycan hakimiyyətinin bu proseslə bağlı açıqlamalarına, əlbəttə ki, bir tərəfdən İlham Əliyevin, Şolçun, Almaniyanın bu qərəzsiz vasitəçi olmaq istəyini etiraf eləməsi yenə də onu göstərir ki, Azərbaycan hakimiyyəti, mən hər zaman bu mövqədə olmuşam ki, tam olaraq qərbdən qırılmağı hələ gözə almayıb. Hər şey eləyir ki, qərbin mümkün olsa Cənubi Qafqaza gəlişinin qabağı alınsın, burada hələ də regionda Putin siyasəti həyata keçsin, amma tam olaraq qərbdən qırılıb Belaruslaşmaqla bağlı daxili qərar yoxdur. Və indi Almaniya ilə bağlı olan o xoş jestlər onu göstərdi ki, Almaniya kimdir? Almaniya Avropa Birliyinin 60%-i. Deməli, Almaniya əgər yaxşıdırsa, tərəfsizdirsə, deməli, bu qərb qapısının hələ açıq qaldığını göstərir və bunu da mən mütərəqqi hesab eləyirəm. Hərçənd ki, Azərbaycanın yandaş mediasının təbliğatı ki var ki, güya Azərbaycan hakimiyyəti Fransanı deməli oyundan kənar qoyub, Almaniyaya təşəbbüsünə dəstək verib, bu özünü aldatmaqdan başqa bir şey deyil və bir də xalqı aldatmaq səyidir. Bilirsiniz, əziz həmvətənlər, Almaniya və Fransa belə təsəvvür eləyin ki, kobud ifadədir əlbəttə ki, amma aydın olmaq üçün belə ifadə eləmək istəyirəm. Elə bilin ki, bu Avropa Birliyinin həmsədrləridir. Demək olar ki, Avropa Birliyinin arxadakı əsas strateji siyasətini bu iki ölkə öz arasında məsləhətləşərək müəyyənləşdirir. Bu iki ölkə nüvəsidir Avropa İttifaqının. Və bu iki ölkə həqiqətən də son 10 illiklərdə çox sağlam münasibət qurublar öz aralarında. Bir örnəkdir, bir nümunədir, əlbəttə əsrlərlə bir-biri ilə savaşıblar almanlarla fransızlar. Amma son 10 illiklərdə həqiqətən də bir nümunə qoyublar ortalığa ki, əsrlərlə savaşmış xalqlar ümumi məqsədlər və hamıya yaxşı olsun motivi ilə birləşiblər. Nə demək istəyirəm? Almaniya üçün Fransa vaz keçilməzdir. Fransa üçün Almaniya vaz keçilməzdir. Azərbaycanın kim olur olsun hakimiyyətdə? Mən bunu Azərbaycan hakimiyyətini belə deyə aşağılamaq üçün demirəm. Hətta kimin olmağından asılı olmayaraq Azərbaycanda iqtidarda Azərbaycan kimi ölkələr nə Fransa üçün Almaniyanın alternativ ola bilməz, nə də Almaniya üçün Fransanın alternativ ola bilməz. Onlar bilirsiniz necə rəftar edirlər. Siz yəqin ki, filmlərdə, ədəbiyyatda hər birinizin rast gəlmişsiniz də. Deməli, o yaxşı müstəntiq və pis müstəntiq rolu oynayırlar dedektiv filmlərində. Qəsdən bir işi aparan, eyni cinayət işini aparan müstəntiqlərin biri üzərinə götürür həddindən artıq sərt, qəddar olmağı. O birisi isə o danışdırdığı müttəhimə çay qarşısına qoyur, onunla mehriban söhbət edir, amma o iki müstəntiqin ikisi də eyni işi görür. Bax, indi Almaniya və Fransa faktiki eyni işi görürlər. Mən aylar öncə xəbərdar edirdim ki, müxtəlif bəhanə və motivlərlə Fransanı həmsədrlikdən, o danışıqlar masasından uzaqlaşdırmaq səhvi olacaq. Fransa açıq-aşkar olacaq Ermənistanın müttəfiqi. Hansın ki, erməni
milletçi daireleri neçə illerdir bunu arzuluyordular ki, Fransa'ya təzik edirdiler ki, sən bizə lazım değilsən o masada oturasan vasitəsi kimi, sən ol bizim Türkiyəmiz. Elə də deyirdiler elə, termin dolarında. Sən də ol Fransa, ol sən də Ermənistanın Türkiyəsi. Necə Azərbaycanın Türkiyəsi var, sən də bizim ol Türkiyəmiz. İlham Əliyevin səhv siyasəti onlara bu imkanı yarattı. İndi bəli, bizim üçün nə böyük təsəllidir ki, Macron oturmuyor bu masada. Oturmuyor bu masada. Nəylə məşğuldur? Ermənistanı silahlandırmaqla məşğuldur. Ermənistana müasir hava hücumundan müdafiə sistemleri, müasir radarlar, müasir zirehli texnikalar dalı olacaq. Ardınca Avropa Birliyinin də yardımları gələcək. Çox təəssüf ki, bütün bunların hamısı nəyin göstəricisidir, əziz həmvətənlər? Onun göstəricisidir ki, deməli, həmçinin Azərbaycanın da səhv siyasəti ilə, əlbəttə Fransanın da səhv siyasəti ilə, Fransa artıq, belə deyək, həmsədir sülh prosesində olmaqdan keçib oldu Ermənistanın birbaşa müttəfiqi və Ermənistanı silahlandırır və Ermənistanın Avropaya inteqrasiyasına lobbiçilik eləyəcək bundan sonra da. Deməli, Avropa ölkələrinin özünü, məsələn, siz bilirsiniz, münaqişənin ilk illərində Ukraynaya kimi də ən çox dəstək verən? Böyük Britaniya və Polşa. Deməli, mütləq ağır günlərdə ürəkdən yanan dost olmalıdır da. Deməli, Fransa və Ermənistan özlərini belə şəkildə dost kimi tapıblar. Amma onların ikisinin də strateji marağı var. Fransa və Almaniyanın. Cənubu, Qafqaz, Rusiyaya vaz keçilməsin, güzəşdə gedilməsin. Və indi həmin o yaxşı müstəntiq olan Almanya bizim qopmağımızın qabağını alır. Qərbdən. Laf yaxşı. Mən də bunu təqdir edirəm. Deməli, mən sizə bunu izah eləmişdim ki, bu qədər tənqidlərdən sonra bu seçki adına keçirilən bu 7 fevral tamaşasının ən sərt şəkildə tənqidindən sonra, Avropa Parlamenti tərəfindən baykot edilməsindən sonra nəyə görə Şolz zəng elədi, İlham Əliyevi təbrik elədi? Mühini aparmaqdan ötürü, sonradan Berlində Xarici İşlər Nazirlərinin görüşünü təşkil etməkdən ötürü ki, İlham Əliyevin simasında Azərbaycan hakimiyyəti qərbdən tam qopmasın, Rusiyanın tam patronajına düşməsin, Rusiyanın batan gəmisinə hər iki ayağını qoymasın. Və bu düzgün siyasətdir. İndi Almanya çalışır ki, tək Almanya yox. Bax, bu saat, deməli, Fransa başda olmaqla bir sıra ölkələr açıq-aşkar Ermənistanla müttəfiqliyi seçiblər. Almanya, Böyük Britaniya kimi ölkələr, qismən ABŞ özü də çalışırlar ki, Azərbaycan hakimiyyəti qərbdən qırılmasın. Və ona görə də çalışırlar ki, həmin o, belə deyək, elə bir mövqe saxlasınlar ki, Azərbaycan hakimiyyətinin bütün o repressiv mahiyyətinə baxmayaraq, onunla qırılmırlar ki, Azərbaycan bütövlükdə qərbdən qırılmasın. Və ona görə də hesab edirəm ki, əlbəttə ki, Almaniya ilə bağlı, deməli, bu ümidlər qalmalıdır, bizim milli maraqlarımıza uyğundur. Amma durub Almaniyaya, Fransadan şikayət eləmək, mən buna təəccübləndim açıqı. İlham Əliyev Almaniyadan olan nümayəndə heyəti ilə görüşdə, deməli, Almaniyalı iş adamlarına, özü də iş adamlarına, siyasətçilərə də yox, Macrondan şikayət edirdi, hətta Barel'dən şikayət edirdi, Avropa Birliyinin xarici siyasət üzrə birinci şəxsindən şikayət edirdi. Nə edəcəklər Almanlar? Yoxsa doğrudan İlham Əliyevin ümidi var ki, Alman iş adamları, hətta Alman siyasətçiləri, deməli, Fransanın, Avropanın, yox Azərbaycandakı repressiv rejimin mövqeyini müdafiə edəcəklər. Həm də bilə-bilə ki, Azərbaycandakı həmin bu repressiv rejim Almaniyanın özünün deputatlarına pul verib, onları satın alıb, indi onlar prokurorluq qabağında cavab verirlər. Ona görə də bu hissələr əlbəttə ki, primitiv idi. Hesab edirəm ki, nəticə etibarilə Azərbaycanla münasibətlər qərb tərəfindən kəsilməməlidir. Deməli, o sərt tənqidlərdən sonra yenidən müəyyən şans yaranmalıdır ki, Azərbaycan tamamilə belaruslaşmasın. Və Azərbaycan hakimiyyətindən asılıdır bu. Azərbaycan hakimiyyəti anlamalıdır və yer gəlmişən qərb kömək edir ki, Azərbaycan hakimiyyəti bunu daha tez anlasın. Belaruslaşmanın ağır fəsadları təkcə xalq üçün olmayacaq, rejimin özü üçün də olacaq. Onu gözlərinin qabağından gərək bunlar itirməsinlər. Hər zaman gözlərinin qabağına gəlsin ki, belaruslaşma Azərbaycandakı rejim üçün də nələrə səbəb ola bilər.